Qarabağa dönüş İctimai Birliyinin sədri deputat Rual Gəncəliyev vətən parlament assambleyasının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Kari Hendriksenlə video konferans formatında görüşüb. Bu barədə deputat özünün Twitter hesabında məlumat verib. Rual Gəncəliyev Xankəndinin deputatı kimi erməni əsilli vətəndaşların Azərbaycanda siyasi, iqtisadi və humanitar sahələrə reinteqrasiyasını təmin etmək üçün işləməkdə maraqlı olduğunu Hendriksenin diqqətinə çatdırıb. Təbii ki, həm Azərbaycan Prezidenti, həm də digər hökumət təmsilçiləri bütün erməni əsilli vətəndaşlarımızın siyasi, iqtisadi və humanitar sahələrə reinteqrasiya olunmasını istədiklərini bəyan ediblər. Onlar Azərbaycan sərhədləri daxilində konstitusiyada əks olunmuş bütün hüquqlardan yararlana biləcəklər. Mən bir deputat kimi Qarabağda Rusiya sülhməramlı qüvvələrinin nəzarət etdiyi ərazilərdə yaşayan ermənilərdən bu barədə çoxlu mesajlar alıram. Onlar Azərbaycan pasportunu əldə etmək üçün müraciət etmək istədiklərini bildirirlər. Eyni zamanda biz humanitar məsələləri həll etmək istərdik deyə Tural Gəncəliyev qeyd edib.